Burada bugün studiyamızda təbii ki Nərgiz xanım var. Hansı ki Nərgiz xanımın oğlu, istəyərdim Nərgiz xanım bura gəlsin və Nərgiz xanımın oğlu nədənsə bizi çox belə pis vəziyyətdə qoyur. Nərgiz xanımın oğlu hal-hazırda Özbəkistana deyək ki, deportasiya olunub Qazaxıstandan. Və Nərgiz xanımın oğlunun yerinə aşkarladıq biz. Amma sadəcə olaraq Nərgiz xanımın oğlu Xəzri bəy bizim nə qədər cəhdlərimiz var. Biz demək olar ki, Özbəkistanda nə qədər insanları səfərbər etdik ki, bu məsələdə də təşəkkürümüzü bildiririk buradan ayrıca ki, bu uşağın ora gətirilməsinə və bu uşağın sənədlərinin düzəlməsinə bizə yardımçı olsunlar. Sadəcə olaraq Nərgiz xanımın oğlu heç bir vəclə bu məsələlərə elə bil ki, qol qoymaq istəmir. Yəni, yaxın gəlmir də bu uşaq. Nə qədər deyirik ki, qardaş, bəs sən gəlməlisən axı, burada məsələ həll olunmalıdır, geri aşkarlanıb, 3 ildən sonra səs soraq yox, adamı tapmışıq, gətiririk ki, sənədlərini düzəltməyə adam yaxın gəlmir heç nəyə. Tabii, nəyə görə Qazaxıstan məhz Özbəkistana? Ümumiyyətlə işləmək adı ilə Qazaxıstana gedib, mikrofon var orada. Yox, vətəndaşlarla bağlı, ekstradisiya ilə bağlı. Yəqin ki, sənəd problemi olduğuna görə onu oradan depor eləyiblər. Ən yaxın iki ölkə seçimi eləmək istəyiblər, söyləyiblər. Biri Azərbaycan, biri Özbəkistan. O, Özbəkistanı seçib nədənsə. Niyə vətəni seçməyib, mən bilmirəm, sənin oğlun. Ən yaxın yer deyir ora oldu ona görə, dediyinə görə. Bəs niyə getmədi Özbəkistanda? O, bax, biz nə qədər danışdıq adamlarla, Xəsay müəllimə burdan təşəkkürümü bildirirəm. Niyə yoxa çıxır? Niyə sənin oğlun? Bizə də cavab vermir. Səfirlikdə gözləyiblər adamı. Bu boyda səfirliyi biz bu məsələyə cəlb eləmişik. Səfirlik nümayəndələri cəlb eləmişik. Yəni, düşünün, Kəşbər bəy, biz bir qədər insanları zəhmət çək, zəng vur, yeni il günü, bayramlarını heç qeyd eləməyə imkan vermədiyi adamlara ki, qardaş, bu işlə bağlı məşğul olun, heç olmasa bayram günü burada olsun adam. Özbəkistanın bunun bağlılığı var mı ümumiyyətlə bu uşağın? Bilmirəm, indi Özbəkistanda harada qalır ki sənin oğlun? Mən də bilmirəm. Vallahi nə bilirəm. Gedəndə burdan nə adından gedir o ayda? Qazaxıstana gedib, rayondan 3-4 adamdan gedmişdi. İnanılmış yaxşı adamlar idi onlar. Qayıtdı, gəldi, yəni pul qanı eləmədiyinə də iş onları. Bu da oradan ayrı yerə ayrılmışdı. İl ondan da qaldı orada. Ya sənə düz gəlmədi, hər dəfə bir şeylə də. Axır sonra da oradan sorağını aldıq. Öz istəyir gəlmək, ağlayırdı. Amma mənə elə gəlir ki, sənin oğlunun nəsə başqa problemi var, Nərgiz xanım. Özü gəlmək istəyir. Məncə gəlmək istəyən oğul... Gəlmək istəyirdisə, əgər Azərbaycan, Özbəkistan arasında deyil elə Azərbaycanı seçirəm də. Niyə Özbəkistanı? Və yaxud da elə gəlmək istəyirdisə, biz Özbəkistan səfirliyinə gəlməsini təşkil eləmişdik ki, gəlsin ora, adam ora da getmədi. Niyə? Deyir, heç pal-paltarımı da götürməyə imkan vermədilər. 42 nəfərlə bastılar bizi. Aydın, indi Özbəkistana gedib orada haradadır o, deyir. Haradayam, deyir. Daşkənddə. Daşkənddə. Bəs yaxşı, niyə gəlmədi oğlun sənin? Bəs yardım eləmək istəyiblər, bunlar da bayram günündə nə qədər yardım etmək istəyiblər onlara. Niyə gəlməyib, niyə qaçır? Sənin oğlunun bir zəngə cavab verir, 5 dənə zəngə cavab verir. Bilirəm, bizə də əvvəl verir də indi. Deməli, nəsə problem var burada, başqa bir məsələ. Bilmirəm, mən də bilirəm. Yəni, WhatsApp-ına yazırıq, oxumur. Bir zəngə cavab verir, 5 zəngə cavab vermir. Məncə, burada nəsə başqa bir problem var. Zarbi, ən azından bu özü də bir qayıtmaq üçün mücadilə eləməlidir. Əgər buna kömək təklif olunsa, o köməyə qarşılığını verməlidir zatən. Ola bilsinmi ki, orada məsələn elə bir xanım var bəlkə, kiməsə vurulub, kimisə... Var, yanında kimsə qadın var. Aha. Elə ona görə Özbəkistan seçir, Zarbi. Bəs yaxşı, oğlum bilirmi ki, atası xərçəng xəstəliyindən dünyasını dəyişdi? O gedən elə atasından bir il sonra getdi, elə depressiya düşmüşdü özü. Bəs oğlum bilirmi ki, ağır xərçəng xəstəliyindən sən də əziyyət çəkirsən? Bilir, ağlaya-ağlaya danışırdı. Oğlum bilirmi ki, sən bu saat ölüm-qalım mübarizəsindəsən və sənin onun o bir qadın var yanında. O qadın bu qədər mi əziz oldu, bəs yazıq deyilmi bu ana? Ay, sağ ol. O qadından yüzlər qablar. Mən belə başa düşdüm ki, söhbətdən belə başa düşdüm ki, oğlan problemdən uzaqlaşıb. Sadəcə olaraq Azərbaycana qayıdıb, valideyn problemini çiyinlərə götürmək istəmir. O problemi daşımaq istəmir. Amma mən inanmaram ki, belə gözəl göyçək oğul özdə qəşəng oğlan. O da vaatirəm, o gələk valideynlərə ümumiyyətlə əlaqə saxlamam. Amma mən inanmaram ki, o... Zəhlərə cavab verir. Yox, özü yaxşı sənətkardır, kafil mitla ustasıdır. Alo. Alo. Xəzri? Salam, Zərman. Xəzri? Bəli, işləyirəm. Xəzri, bəs indi necəsən, haradasan sən?
Mən Özbəkistanda Taşkentdə, Özbəkistanın paytaxtında. Xəzri, sən orada harda yaşayırsan indi hal-hazırda? Harda yaşayırsan? Mən hazırda burada bir rus var, sağ olsun. Yəni onun evində yaşayıram. Yəni işdə olanda işləyirdim, pul verə bilirdim. Prosto indi praktikam yox. Belə dokumentlə problem, yəni hər adam iş vermir. Ona görə qalmışam burada, işsiz. Xəzri, sən bilirsənmi ki, sənin ananın vəziyyəti nə cürdür? Bəli, bilirəm. Sən bilirsənmi ki, hal-hazırda bu qadın ölüm-qalım mübarizəsindədir və çox ağırdır vəziyyəti. Xəzri, sənin üçün bilirəm. Biz dedik ki, səfirliyə gedəsən. Niyə getmədin səfirliyə? Mən getdim, burada bayram qabağıdır. Onlarda qəbul günlərinə düşə bilmirəm. Xəzri orada tapşırılmışdı. Xəzri o gün orada tapşırılmışdı. Xəsay müəllim də tapşırmışdı və səni orada qəbul edəcəydilər. Sən getmədin bayram günləri. Bildim, mən çatdım saat 4-dən sonra 5-in yarısı mən ora çatdım. Elə bir düşə bilmədim. Dedilər ki, konsul burada heç kim yoxdur dedi. Qəbul edəmirik ancaq bayramdan sonra. Tamam. Sən niyə bəzi zənglərə cavab verirsən, bəzən zənglərə cavab vermirsən? Nədir problemin mən orada? Sözün düzü, mən bayram qabağı oldu, yəni imkansız idim. Telefonumu saxdım, indi bir dənə prosedur telefona nömrəmi qoymuşam. Xəzri, ananla da dəfələrlə danışığınızda birdən cavab verirsən, birdən cavab vermirsən. Bir səmimi de görək, bəlkə başqa bir problem var ortada. Bəlkə sənin başqa bir dərdin var ortada. Yox, yox, heç bir problem yoxdur. Prosedur telefonu saxdım, bir müddət telefonsuz qaldım. Aha. Dünən yox, Şirağacım, bir dənə prosedur telefon götürdüm, Bakıya. Mən istəyərdim ki, ananla danışasan, hal-hazırda anan da buradadır. Xəzri. Xəzri. Ad boy oldu. Алоканы чекляш орнатылган. Установлено ограничение связи. Call restriction is activated. Алоканы чекляш орнатылган. Капанды артык телефон. Yəni, ananla danış dediyim zaman həmən telefonu mu qapatdı adam? Burada nəsə gizli məqam var, zavur. Mənə bilir. Anası söylədi. Bəlkə Nərgiz xanım, siz də nəyisə demirsiniz, nəsə, nəyisə. Mikrofona zəmin. Mən elə sirrim, elə bir sözüm yox. Neçə övladınız var? Bir oğlanda bir qız. Qızın elə bil ailələrdə, kənddə yaşayır, iki uşağı var. Elə buradan çıxıram, xeymək götürüb gedib onun yanında qalırım. Təyliyin ucundan. Məncə sizlə bəlkə bir problemi var, bəlkə nəsə... Ondan ötürü canımı verərəm, özü də bilir. Ona çox düşkün. Yox, o bilir ki, mən ona çox düşkünüm. Alo. Bəli, bəli, eşitdim. Xəzri, anam buradadır, bir danış onunla, istəyərdim. Aha. Xəzri. Hə, salam anam. Səsi və qurban olun, balam. Sənə çox ehtiyacım. Sənə çox ehtiyacım var. Bildim, mənim. Səni gözləyirəm, balam. Cavab ver, xaric edirəm. Zənglərə cavab ver. Telefonumu satdım mən. Aylardan bitti, bir həftə telefonum olmadı. Sırağa gün bir dənə ucuz telefon götürdüm, nömrəmi ona qoydum. Xəzri, sən niyə deportasiya olundun? Sən niyə Qazaxıstandan köçürüldün ora, Özbəkistana? Niyə? Səbəb nə idi? Bilmirəm. Qazaxıstanda prezident seçkiləri oldu. Prezident seçkiləri qabağı qatdılar Özbək, 5 nəfər Tacik, 2 nəfər Azərbaycanlı, qalanla Özbək. Siz qeyri-qanunu mu çalışırdınız orada? Bizi göndərdilər Qarakalpakistana. Dedilər ki, ya, Atrava şəhərindən biz 2 nəfər Azərbaycanlı göndərəcəklər Çerezparum Azərbaycana. Aldatdılar, gətirib çıxartdılar Qarakalpakistana. Aha. Qarakalpakistanda da 3 gün biz Qastinsədə qaldıq. Oradan məni başa saldılar ki, Taşkentdə Özbəkistanın paytaxtında Azərbaycan cəmiyyəti var, Azərbaycan diasporası var. Mənə bax, sənin olduğun ərazidə bir Skype falan varmı? Biz səninlə Skype ilə canlı-canlı belə görüntü ilə əlaqə saxlaya bilərik. İndi hal-hazırda yoxdur, məndə prosto telefondur. Axşam Xəzrinin oğlu gəlməlidir. Onda olsa onun telefonu vasitəsindən əlaqə... Sənin həyatında bir qadın varmı orada?
Bəli. Həyatında bir qadın varmı orada sənin həyatında? Yox, yox. Bəs anan söylür ki, bir qadın var, deyəsən, bilmirəm, kimdir o qadın? Yox, yox, elə belə bir müddət münasibət saxladığımız var idi, indi heç yox təyəkdir. Aha, kim idi o, Özbək idi mi, Qırğız idi, Qazaq idi, kim idi? Bəli, bəli, Özbəkistan vətəndaşı. Özbəkistan vətəndaşı idi. Bəlkə o insanlar qoymur səni bura gəlməyə, bəlkə başqa bir problem var nəsə? Yox, yox. Pöz sadəcə mənim dokumentimdə propiskam olmadığı üçün elə bil, hər adam mənə iş vermir. Aydın, sən niyə... Bax, Xəzri, Xəzri, bax. Tamam, amma sənin, Xəzri, sənin sənədlərin üstündədir də, deyilmi? Bəli. Sənin şəxsiyyət vəsiqəm, pasportun üstündədir də, deyilmi? Şəxsiyyət, mənim şəxsiyyət vəsiqəm, Azərbaycanın şəxsiyyət vəsiqəsi mənim özümdədir. Bəs xarici pasportun? Aha. Burada Mirabadski rayonunda pasportum stoldadır. Niyə oradadır? Onlar məndən götürdülər, onu propiskam yox idi. Bir illik deportasiya elədilər, buradan da öz başlarından da. Mən iki dəfə mən müraciət elədim Azərbaycan pasportuna. Onlar deyir ki, bir şey üçün kömək eləyə bilməli. Yəni səni hara deportasiya, yaxşı Özbəkistan səni hara deportasiya elədi? Özbəkistan mənə deyir ki, biz deportasiya eləyirik səni, ancaq Lizbik ki, sən Özbəkistandan çıxasan, biz səni Qırqızistana, Türkmenistana, Libonirə göndərə bilərik, dedi. Lizbik ki, sən çıxasan. Amma özləri rəsxodu deyil, sənin rəsxodun biz zik deyil. Sən zən ki, burada qohumları var, kiməsə sənə bilet alsınlar. Əzizim, bəs elə sən Azərbaycana gəldə, elə sən deportasiya eləyəndə sən deyilən ki, mən öz doğma torpağıma gedirəm. Elə burada əziyyət çəkişdə gələn anımın yanında işlədə. Azərbaycan konsulun özü ilə Elnur müəllim var. Onunla, həmin pasport stolun nümayəndəsi ilə onun yanına getdik biz. O da konsulun özü, ona pasport stolun nümayəndəsini başa saldı ki, siz bunu deportasiya eləmişsinizsə, siz bunu göndərməlisiniz Azərbaycana. Bunlar deyir ki, yox. Onun rəsxodun, biz deportasiya eləmişik, amma deyir, onun rəsxodun bizlik deyil. Yəni, xərclər çəkilsə, sən Azərbaycana deportasiya oluna bilirsənmi? Bəli, qəniş, mən konsulun özü Elnur müəllim pasportunun nümayəndəsinə dedi ki, bunu siz eləmişsiniz deportasiya, göndərin Azərbaycana. Aydındır. Tamam, o zaman o xərcləri biz hara ödəmək lazımdırsa, sənin üçün orada bilet mi alınmalıdır, yoxsa nə olmalıdır? Bəli, bilet alınmalıdır. O zaman biz onu səfirlik vasitəsilə eləyəcəyik, amma sən bizim də zənglərimizə, səfirliyin də zənglərinə cavab ver, lütfən, yaxşı mı? O oldu. Okey. Və...